Mənim bu danışığım xalqımız üçün əsas həlldici əhəmiyyətə malik olduğunu görə mən bəzi demədiyim şeyləri də deyəsəm. Deməli Azərbaycan şuralı hökuməti başda Heydər Əliyev olmaqla rus satqınları olub, eləcə də ona xidmət edən Naxtəvan Ermənistan ə, administrativ mafiyası içə Əli Ənsanov olmaqla və digər ə, deməli milyard də nazirlər, Kamal Haddim və s. hər canlısı birlikdə. Həpsi vicdansız, namussuz, biqeyrət, naçi prostitutlardır ki, e, deməli Rusiya xidmət eliyiblər və Rusiyadan e, təmaslı olublar. Sonra da bunlar yaltaqlıq eləməyər, keçmiş adamlardır. Təz keçiblər Avropaya yaltaqlıq eliyiblər. Tək pul çıxsın, hə? E? Xalq e, torpağı alınan xalq qaçqındı vəziyyətinə də oldu. Məşru İran'dan alver eliyiblər. Azərbaycan türk xalqının düşməni olan e, və e, ingislərl tərəfindən İran türk hakimiyyəti ləğv edilərək bu mollaların əlinə verilmiş e, İr ona e, İranla alver eliyiblər. İranı dəyişdirir. E, e, İran'da türk hakimiyyətini Qarpaq məyinin əvəzinə sözsüz ki bu təkcə Azərbaycanın Azərbaycan şey deyil, lakin Türkiyə, Azərbaycan, Pakistan bu məsələləri tamamilə həll edə bilərlər. Və mən bu danışığımın ə, əsas məqsədi ki kim bax bu gün mən çox baxdım bu insanlardan hansına mübarizə eləyən insanların içində mən ə, deməli Rəhim Qaziyevin və özünə də ə inanıram. Və onda müdafiədən sürət Hüseynov Əlikram Əlikram o nədir? Talış balası olan Əlikram da əslində Azərbaycan xalqını qoşularaq vuruşubdu və onu ıı, onu ıı, pis vəziyyətə salan da elə bu sülahlı hakimiyyət olub və rusların özü olub, onu bilirsiniz. Ruslar elə ki gördülər ki Onlar talışlara çox gözəl silah vermişdilər, ruslar. Necə ermənlərə gözəl silah verən kimi. Və məqsədləri də odur ki, Türklərə qarşı onları vuruşdursun və yalançı balaca talışmağan respublikası yaradıb, ondan sonra da onlara hasanlıqla əziyyət idilər. Və həmsü Rusiyanın ərazisi sayılır. Və siz o nədir, Prosiyaya baxsaz, Rusiyanın hakimiyyəti olan o İndiki hakim olan Putin'in ıı, partiyasının adı Yednaya Rossiya. Bu Rusya, Yednaya Rossiya. Bu farmalaşdırıb, farmazollaşdırıb Rossiya dediklərinə baxmayaraq Rus kəndistan deməkdir. Latın sözüdür Rus. Bu Rus latınca tərcümə eləyəndə bir türk dilinə və yaxud da ki Rus dilinə verən kənd deməkdir. Rus kənd deməkdir latın dilində o romalların dili olub latin dili. O, o ona görə rus rusiya kəndistan deməkdir. yəni kəndçilərin öncüsü. bunlar özlərini çıxdı, bunların əsası yoxdur. o rusiyada olan bütün inkişafın hamısı, xüsusilə hərbi sahədə inkişafının hamısı xarici dən oğurlanmadır, onu bilirsiniz. samaliyotlarına kimi, gəmilərinə kimi, hər şey ancaq şpiyanajı pul xərçləyib amerikadan, avropadan, Çindən və s. edən götürürlər. O yedina Rusiya fikr verirsiniz, bunların məqsədi bu, bunların ki başçısı Putindir. Deməli imperialist bu Rusiyanın torpaqlarını qorumaqdır. O da ki mümkün olan şey deyil. Orda e, xalqlar var, xüsusilə onların içində ən böyük xalqın biri türk xalqıdır. E, türklər tezliklə birləşdi. Cəhil bu türklərin strategiyasıdır və mənim dediyim Azərbaycan Türk Birliyi partiyasında bu stratejiya Ə, xidmət edir və bizim gələcəyimiz bu partiyadadır. Üzümüz Asiya ölkələrinə, üzümüz Asiya türk ölkələrinə, eləcə də Asiyanın ən güclü ə, böyük dövləti olan ə, Çinə tərəf biz üz tutasıyıq ə, və bizim müəyyəqiyyətimiz də burdadır. Və Azərbaycan Türk Birliyi partiyası Asiyada olan bütün türk ölkələri birləşdirəcək onların gücünü artıracaq vəsaitə özünüz görürsünüz və strateji budur ki, necə güclənmək olar? Güclənməyin yolu nədir? Yoxsa acı göz sülalə kimi bildi bilmədi, başı çıxdı, çıxmadı, tez Avropaya qaçıb onun üstünə "Mənə pul ver, və, və nöytsən ol, 600 milyon da rüşvət aldı, bir düşmənləyəm, bir düş petrolüyüm" deyə sair, çaqmayın bu ingilislərə. Bu ingilistə kimi qır yazlı millət yoxdur. Və 600 milyon dollar rüşvəti verən adam demokratiyadan danışa bilməz və Azərbaycanın diktatorunu hakimiyyətə gətirilməyində kömək edə, deməli, kömək ediblə bir xalqın düşmən kimi. Onları deməli, satdınlar lazımdır. Buna görə də o satqınları Rusiyadan alıb, necə Ruslara satqınlıq edib, sonra da İngilislərə Amerikan narası atğındanə gəlir bu sülahalı hakimətdir. Bu sülahalı hakiməti çox naç, binamustdur, prostitutdular və oğrubaşıdılar. Ancaq pula görə öz ölkələrini tamamilə dağıdılar. Onlar türklər haqqında onların heç də təsəvvürü yoxdur. Heç bilikləri də yoxdur. İlam Əliyevin özü deyir ki, biz bilmirik tarixi. Biz belə öyrədiliblər alçaq bilmirsən niyə hakimiyyətə gəlmirsən? Çıx rədd oldu. İndi ki bir, bir gördün ki Azərbaycan oğulları dünyanın hər yerindən Azərbaycan türk tarixini deyir, bütün türklərin tarixini deyir. Başa düşürsən ki, həqiqətən onu bilmirsən. Bunu başa düşmüsən 60 60 yaşında. O da bir şeydi. Onda rədd oldu çıxdı. Görsən sən başa düşmüyüb səhv idarə elib Azərbaycanı salmısan nə düşmən, eee, xristiyan dövlətlərinin əlinə. Hansı ki Azərbaycanın pulunu da yiyirlər. Bircə sizinki odiki sizə də çatdsın orda. Azərbaycan xalqını məhv elidirlər, torpaqlarını alırlar. Sən nə hakimsən? Bax sən nə hakimsən? O o oturmusan o. Sən ağlın var? Sözsüz ki sən heç tarixə ağlı olmayan heç bir ağlı yoxdur. İkincisi intellekti də yoxdur axı ə sonra da sənin atın Heydər Əliyev 600 milyon rüşvət istəyib ə, British Petroleum-dan və alıbdı. Və ə, British Petroleum müqavilə bağlayanda deyib ki, neftdən gələn milyardlar əsasən sizin üçündür. Və doğrudan da görürsünüz, fikir verirsiniz, hamçı oğurlayırlar neftin pulunu offshore şirkətlərə qoyurlar. İngilis-Amerikan siyasəti də odur ki, offshore şirkətlərə qoyulmuş pullar İngilislərə və Amerikalılara məxsusdur. Bunlara yox. Bunları istədiyi vaxtı e, deməli başına daş salıb öldürüb Kaddafi e, kimi milyardları götürəcəklər. Bax belə mənə verirlər. Azərbaycan türklərini bu şüralı hakimiyyətin əli ilə. Müsulalı hakimiyyət Azərbaycan xalqının ən böyük düşmənidir və o e, mütləq hakimiyyətdən bazadıqca tez götürülməlidir və bizim xalqımız da Azərbaycan Türk Birliyi partiyası ətrafında birləşəcəkdir. Birləşmə ancaq belə olmalıb ki, bu strategiyanın ə uzantısı digər türk ə, ə, digər ölkələrin türklərinin birləşməyinə gedir. Biz hamı boyunca birləşmək üçün əsas çalışmağıq. Bizim gücümüz birliyimizdədir. Və ə, bu partiyanın qeydiyyatı olunmasına deməli heç bir maneə ola bilməz. Yen də dediyim kimi Bu partiya siyasi, iqtisadi, mədəni türkler arasında mədəni əlaqələri gücləndirmək üçün yaradılır və xalqı birləşdirilir bu, bu partiya ətrafında. Bunu edən Azərbaycanın ə, ə, mən gələ bilməyəcəm, lakin gəlməyin əhəmiyyəti yoxdur. Gəlməyin əhəmiyyəti ona görə yox ki, mən ideyanı artıq sizə dedim və bunun mənasını da sizə dedim. Və gələcəkdə də mən yenə də çox şeylər deyəcəm. O hansı ki, xalqımı vəziyyətdən çıxardacaq əsas iqtisadi əlaqələrimizin də istiqamətini dedim. Amerika, Avropa yox, Qazaxstan vasitəsilə Çinlə və digər türk ölkələri ilə. Bu əsas məsələdir. Torpaqlarımızı almaq istəyirsə biz Amerika, İngiltərə müqaviləsindən asılı olmamalıyıq ya da Rusların. Sonra Ruslanın üzərinə hücum çoxdur. Bu imperialist Rusiyanın, ıı, deməli nümayəndəsi olan Putin görsə United United Russia. Bu United sözü bu məşhur söz olar. United States of America, American deməli ə, birləşmiş ölkələri. Sonra indi bu da bunun da adını qoyubdur. Putin öz partiyasının adı Yedinaya Rossiya. Bu da elə İngiliscə United Russia Rusiya deməkdir. 7 e, nə Rusiya mə ola biləcək bu. Rusiya içində türk torpaqları çox-çoxdur və hansını biz geri alasıq, hər şeyin amma vaxtı var. 1-ci Azərbaycan Türk Birliyi partiyası yaratmaqla üzümüzü Türkiyə, Qazaxstan vasitəsilə Çinə, Elçə də Türkiyə e, və İran Türklərinə e, e, gürənməliyik. Siyasətimiz ticarətimiz onlarla olmalıdır. Onda bizim qoşun e, mən ərbaşçı olsam, belə bir şərait yaradıb qoşuna əmr verəcəm ki, alsın torpaqları və bacardığım qədər türk ölkələrindən, e, İran türklərindən, eləcə də e, e, Türkiyə türklərindən, e, türk hakimətinin istifadə eləyəcəm. Eləcə də Çindən silahları oradan alasıyıq və tam hücum əmri veriləcək. Çünki pulumuz digər istiqamətdən gələcək. Avropadan Xristian düşmənləri olan Avropa və ə, ə, Amerikadan yox. Adlarına demokrat qoyub götürmək istəyirlər faktiki olan şol torpaqların ermənilərə verilməsindən ibarətdir. Fikir verirsiniz mənim bu dediyim ə, Azərbaycan Türk Birliyi partiyası nə qədər böyük əhəmiyyətə malik olacaq bütün xalqımız üçünə? heçdir Azərbaycan türkləri üçün, yox, eləcə bu ıı, ölkədə yaşayan əsailə, qardaş və qohum millətlər üçün, hamısı üçün nə qədər imkan verəcək olaraq vəziyyətdən çıxsın torpaqlarını alsın. Fikir verirsinizmi? Bunu üstünə möhkəm düşmək lazımdır. Və mən ar arxalandığım, etimad etdiyim, inandığım qüvvə Azərbaycan torpaqları uğrunda vuruşan qəhrəman oğullarımızdır və biz bir yerdə hakimiyyət idarə edəcəyik. Yəni deyirəm bura Rəhim Qaziyev sözsüz ki ən güclüsü Surət Hüseynovtu və ondan sonra Rəhim Qaziyev də öz əhəmiyyəti olub. Əlikramdır. O ə, Taş ə, polkovniki od və digər insanların hamısı deməli idarə etməyə cəlb ediləcək bu Azərbaycan Türk Birliyi partiyası. Çünki Biz tezliklə müharibəyə girəcəyik. İqtisadi məsələlərimizin, pulumuzun gəlmə istiqamətinin dəyişən kimi tezliklə müharibəyə girib öz torpaqlarımızı götürəcəyik. Onda görəyər Ermənilər bizlə bacara biləyə yoxsa yox. Mən burada axecini sülalə axaca hakimiyyəti legitim olmayan axaca hakimiyyəti. Mən gözüm mən görmüşəm ki, bu legitim deyil. Səsləri yazırlar, necə ində yazan kimi. Nə tərislərlə qutudan ələ çıxardılar çara axacənin rəhbəri ə, Əbülfəz Əliyev eləcə də o nədir Milli İstiqlal Partiyası ə, deməli Ermənistanlıların partiyasıdır bu axəcə də Naxtivanlıların partiyasıdır Bu ancaq Heydər Əliyevin ə, yaratdığı administrativ Naxçıvan Erməsasında ki, mafiya tərəfindən yaradılıb, ortaya atılıb ki, düzsələr də cəhənnəmə özünə ikinci dərəcəli adamlardır. Amma e, va, vəziyyət belə olub. Deməli, bu adamlar e, Milli İstiqlal də eləcə də Xalq Cəfəsisdə əslində Naxçıvanlılara və Ermənistanlar partiyasıdır və e, sülhlü hakimiyyətinə işləyib. Bunların içində e, Azərbaycan uğrunda vuruşan oğullardan Sürət Hüseynov ən başçısı göstərməyə ular ki, Sürət Hüseynov Sürət Hüseynov aldadıblar. Necə ki hazır bütün Azərbaycan xalqı deyirlər ki, az Sürət Hüseynov aldadıblar, aldanmıyaydı. Necə aldanmıyaydı? Bütün xalqı aldatmıbılar. Etibar Məmmədov yalandan Azərbaycanın siyasi rəhbəri kimi sizə təqdim eləməyiblər. Eləcə də Əbrülfəz Elçibəy sizə siyasi rəhbər. Bunların bəckqrounduna bax, bax baxsaq görürsünüz ki, Naxtəvan və Ermənistandan başqa adam yoxdur bu. Sürət Senan ətrafına giren adamlardan biri də Əli Ömərov o prokuror var, dəmir yol prokuroru. Yəni Ermənistanlıdır, düzdür? Bakəni çoxupla bu Azərbaycanın deməli Ermənistan və Naxtəvandan olmayan qəhraman oğullarının arasına onları ya məhv eliyiblər, ya yaldadıblar ki Heydar hə, Əliyev -əl -əl tələbçə bu belə e, ağıllıdı və sər hə, əslində ağlı çoxdur şatqının yəkəsidir. Bax amma bu mən bütün ermənistanlıları demirəm. Ermənistanın içində qəhrəman oğullar var. Elcədə naftçılarının içində. Məngəndə deyirəm indi o nemət e, nemət pənahavdan da üzr istədim. O idi ki mən neməti tənqid etmişdim ona görə ki nemət başa düş düşməyib ki kimə xidmət edir. Biz xalq üçün çalışırıq. Əslində onun birinci işi xalq üçün çalışmaqdır. Amı sonra görürük ki, onu hər tərəfdən sattdılar və sair elədilər, sözünə baxmadılar. Axırda da yenə deyirəm, əl qaplarını silib atdılar qarağa buçlu hakimiyyəti. Bax, səvir eləyin ki, vəziyyət budur. Amma Əlçi Əhməd öz kişiliyindən axıra kimi dedi ki, yo, mən bununla razıdəm, bununla razıdəm, axıca ilə razıdəm. Dövdüz elib. O görür ki, ə e, müşərhət e, axırda görürəm görb e, hakimiyyəti və görürük ki, sülahi hökumətin saxtın sülahi hökumətə hakimiyyətə gəlməyini hamı çalışır. İcəbül fəzərçi bəli və onlar onun gördü düzüqlər hamısı e, bu sülahi hökuməti e, deməli gəlib öz yerin tutub. E, Burda e, Rəhimlə e, surətin ar arasında olan narazılığa da mən fikir verirəm. E, lakin qəti bəyənmirəm surətin bu işini Bəs əsurət o qədər başdan çıxardıblar ki, aldadıblar ki, sürət ə, işlərin gedişin başa düşmür. <coughs> və elə ona görə də aldanılıb, necə Nəmət Pənav kimi. Mən Nəməti Naxtəvanın böyüyü qoyacam və orada ə, deməli sərqə səhmanın yaradılmasını, ə, deməli Naxtəvanların hamısının təzindən Naxtəvana toplanıb yaxşı yaşamasını təmin etsin. Və Nəmət onu edəcəkdir, ağlı başına gəlib. Rəhim Qaziyevin vəziyyətinə təəssürdür. Rəhim Qaziyev mən sizə deyim ki, bu o əslində progressiv adam olub. Hakimətə gəlmək istəyir. Bəli, hakimətə gəlmək istəyir. Rəhim Qaziyevin üstünlüyündən Surət Şeynov istifadə etmir. Surət Şeynov da hardasa görüb gələn hakimət orunda çalışır. Surət Şeynov da vuruşanlara bacılıq elədiyi yerdə və əlində böyük qoşun olduğu yerdə və xalqın qəhrəman oğlu olduğuna görə onun da ambisiyası olub ki, görüb görə Rəhim Qaziyev hakimət orunda vuruşur. Qay vuruşsun. Kim kim kimin heç ambisiyası yoxdur. Amma sənin əlindən iş gəlməlidir. Sən xalq üçün Vuruşmursa, xalq üçün nəseləməsi, xalqı soymaq üçün yoxdur alahiməti kimi. Oğurlayıb xalqa yaman günə əzmək, məhv etmək, yığmaq o çox mərtəbəli evlərə boğmaq sonra da iqtisadi cəhtdən bağ indi boğul, qoymurlar küçə düşsün. İçi yeməksiz, suzsuz mənv olurlar xalq. Öz o qutularında, o heyvanları qutuya salan kimi salıqlar olurlar evə. Yen yəni deyirəm, keçdik bu sülala hakimətin əlacı yoxdur. Onlar asılacaqlar hamısı. Ən əzizə Naxtəjan Ermənistan administrativ mafiyası bəla asılacaqdı. Bunlarla qutardıq, bunları bildik. Sonra Azərbaycanda Türk Birliyi partiyası yaradılmalıdı və onları Azərbaycan xalqının vuruşan oğulları başçılıq etməlidir. Deməli, mən mən ümumi başçı kimiyəm və çünki mən yolları hələ onlara göstərəcəm, çox şeyləri izah eləyəcəm onlara bu yaradacaq xalqımız Azərbaycan Türk Birliyi partiyası ətrafında birləşəcək. Azərbaycan Xalq Hərəkatı kimi ancaq e, e, iç e, Azərbaycanə aid olan təşkilatın ətrafında yox, bizim gələcəyimiz olmalıdır. Türk Birliyi ilə biz qalib gələcəyik. Və ona görə də bu baş verəcək. İndi keçək görək ki bu Azərbaycanın bu qəhrəman oğullarının bəziləri, o xuşayan bacıları niyə aldanıblar, niyə bir-birinin əleyhinə olduqlar? Surətsin of e, Azərbaycan xalqının qəhrəman oğlu özü demiş ki, mən buna kim qəhrəman adı verib olar boş şeydir. Xalq özü bilir ki, o qəhrəman kimdir. Xalq verən adı, xalq hörmət edib Azərbaycanın qəhrəman oğlu kimi tanıdığı adam Azərbaycan xalqının qəhrəmanıdır. O e, müvəqqəti hakimiyyətçilər boş şeydir. Onlar alçaq satqın insanlardır. Onlar niyə hakimiyyətə qoymuşuq? Çünki havamlığımızda e, məsələn e, abe fəsilcə bir axacan hakimiyyəti kimi. Çində də düzdür, yaxşı insanlar var idi. Mən də axırcəniniz bu olmuşam elə. Amma biz onlarla razı deyildik. Görürük ki, satqınlıq eləyirlər. E, sura e, vurışmağını təşkil eləməyin əvəzinə bütün qoşunları yığıb Gəncəyi sürətlə öldürmək istəyirlər. Göb bu onun işi oldu. E, Mərhəm Qaziyev də nə? Rəhim Qaziyev özünüz bildiniz, gördüyünüz kimi çox ağıllı adamdır. Eyni zamanda çox belə onun xarici görünüşü çox nətəridir. Rus demişkən simpatişn olub. Niyə rus demişkən deyirəm? Çünki bu Rusiyada ona görə deməli bəzi adamların diqqətini, baxçıların diqqətini cəlb edilibdir. Görüblər həm ağıllıdır, həm qəşəng görgəmli adamdır. Bir sən adamdan-adamə simpatiyası yaranır, rus olsa da belə. Və Rəhəm bəyin üstünlüyü olub ki, deməli Rəhim bəy Pavel Quraçovun simpatiyası olub. Çünki bir ağıllı adam kimi görük ki, ağıllıdır, eyni zamanda çox belə simpateli, görkəmli insandır xarici görkəm cəhətdən. Rəhim Qaziyevə sözsüz ki, Pavel Quraçov bir yerdə Rəhim Qaziyev Azərbaycan da hakimiyyəti gətirmək istəyiblər. O Heydər Əliyevcə Rəhimi ölüm kamerasında oturdurub. Heydər Əliyev əclafın, bircədən satqının, bircə dənəşi var. Eləcə də, o natan satqından. Başqa regiondan olanları hakimiyyət ovrunda mübarizə edir. Nə hamsını məhv etmək. Bax bu bu Heydər Əliyevin əsas məsələ Azərbaycan bütün oğullarının bacarıqlı oğullarını məhv edir. Və onun bacarığına baxmayım. Xalqa o qədər düşmənçilik eliyib ki. Bax rəhim Qaziyev Pavel Qaracovla Çox belə e, bir-birinə qarşı simpatiyalar olub. Pavel Qradçov da e, bilirsiniz ki, Yeltsin hökumətinin müdafiə naziri oldu 18 may 92-ci ildə. Amma bu 92-ci ildən e, müdafiə nazirindən də əvvəl hərbi hərbiçilərin, Rusiyalı hərbiçilərin Yeltsin ətrafında olan başçılarından biri idi. Daha doğrusu başlıqcısı idi. Pavel Qradçov işi qruplar e, Rəhim Qaziyevlə kənə hakimiyyətə gətirərək paq bu yelsin də istəyib ki bu Azərbaycanın Bakını qırdırsın desantla deməli e, nədir o hakimiyyətə e, deməli o Qalbaçovun qoyduğu adam o nədir Mütəllibovu gətirsin qırmaq yolu ilə da vəhşilik yolu ilə və Azərbaycan xalqının da elə bir e, gücü yoxdur. Onu vəşilik yolu ilə bəli olar mənəviyyə bilərdilər. Xüsusilə bu e, əslində Heydər Əliyev işləyən axıcı və milli istiqlalı tamamilə qırar bilərdilər. Amma ondan qaçındıran ona görə Rəhim Qaziyevin rolu ilə ibarətdir. Rəhim Qaziyev istəmiyib ki, heç e, Yaltaq Mətəllibov da gəlsin hökumətə və Qra Qra Qraçovun Rəhim Qaziyev olan o deməli e, münasibətinə görə Qracov ona təklif eləyəndə ona razı olubdur. Mən e, gəlgəcə Rəhim onun danışmasa da, a, orada gizlənməli heç nə yoxdu, ikinci soruda pis heç nə yoxdu. Çünki Rəhim Qaziyev qat-qat Heydər Əliyevdən də gözəl insandır, öz xalqını istəyən insandır, eləcə də Mütəllibovdan. Orada fikir verisizdir. Pavel Kratsov na şeyin yəsinlə danışanda o Rəham Qaziyev onun yanında olubdu. Üçlükdə danışanda orada deyiblər ki, bu Mütəllibovun özü e, sə şizofrenik deyib də. Q Pavel Kratsov paddeşqə edib Rəham Qaziyevə və beləliklə üstündən o Mütəllibovun üstündən xətt çəkdirən e, deməli adam Pavel Kratsovdur. Ondan sonra da ə, ə, rus qoşunları ki, deyir ə, o, ruslardan adam tutdum, pul verdim onlara ki, Azərbaycanın əskərlərini yetişdirsinlər. Hə, Biz Azərbaycanlı düz əməllər əskəri oxuydu. O deyir 2700 əskəri Görənboy rayonunda ə, rusların əli altında təlim keçəcəyi. O da Qaracovun göstərişi ilə Şerbaka göstərişi ilə deməli həyata Ə, keçirilib ki bu Rəhim Qazevin arxasında ordu olsun və Rəhim Qazev qayıdanda həmin ordu ilə Azərbaycanın hökumətə gələcəyi idi. Lakin bunu başa düşən ə, ə, Heydər Əliyev və onun deməli administrativ mafiyası Ermənistanların və Naxtəvanların köməyindən istifadə edərək guya xalq cəfəsini hərəkətçilərdi. Hamısı hə, Heydərə işgirdi. Bu qoşunları yığıblar, gətiriblər Mütəllibovu devirməyə. Oradan da Mütəllibovu devirməyə qarşı ıı, deməli Rusiya desantları göndərməyib. Bu Rəhəm Qaziyevə görə, eləcə də Qıraçova görə. Qıraçov onu Rəhəm Qaziyev nəzəri üçün nəzərdə tutur. Rəhəm Qaziyev də gəlib görür ki, o bunun ordusundan həm Ermənistan, Naftçivanlılar, Milli İstiqlal və s. vəsaitə Milli İstiqlaq eləcə də